Bugün Mərkəzi Bank tərəfindən keçirilən hərrajda ABŞ dollarına tələb 83,3 milyon olub. 12 Mart 2024-cü il tarixində keçirilmiş valyuta hərrajında isə tələb 79,4 milyon ABŞ dolları təşkil edib. 2024-cü ilin əvvəlindən bu yana keçirilmiş 20 valyuta hərrajında bankların tələbi 1 milyard 598,4 milyon dollar olub. Son günlər dollar olan tələbatın hər hərrajda artması manata necə təsir eləyəcək? RTB Valyutaza istinadən xəbər verir ki, iqtisadçı Eyyub Kərimli deyib ki, bu proses yanvar ayından start götürəcək. Biz artıq 2 ayda dollara tələbatın artmasını müşahidə edirik. Lakin düşünürəm ki, bu hələ də bizə manatın hansısa formada məzənnəsini dəyişəcəyini deməyə əsas vermir. Çünki bugün ölkədə valyuta ehtiyatı kifayət qədərdir. Bundan başqa ölkəyə valyuta ehtiyatı da daxil olur. Hazırda ölkəmizdə 72 milyard dollara yaxın valyuta ehtiyatı var. Bu da təhlükəsizlik yastığı yaradır, deyə o bildirib. İqtisadçı qeyd edib ki, dollara tələbatın artmasını iki amillən izah eləmək olar. Birincisi, bayram öncəsi ölkəyə daxil olan məhsulların idxal qiymətlərinin artmasıdır. Digər amil isə müşahidələr göstərir ki, kreditlərdə dollarlaşma prosesi gedir. Banklar əsasən hazırda kreditləri dollarla verir və dollarla olan kreditlər artıb. Hesab edirəm ki, bu da süni amildir. Bundan əlavə, manatlarla olan depozitlərdə dolların həcmi artıb. Hazırda depozitlərlə və kreditlərlə dollarlaşma prosesi gedir. Bütün bunlar da ölkədə dollar olan tələbatı artırır. Bugün ölkəmiz böyük beynəlxalq tədbirə hazırlaşır. Bu da valyutaya olan tələbatı artırır. Azərbaycan COP29-a ev sahibliyi eləyəcək və bundan bağlı müəyyən idxal məhsullarının, materialların, digər əmtəələrin idxalı nəzərdə tutulur ki, bu da dollara olan tələbi artıra bilər. Bütün bunların fonunda manatın məzənnəsinə elə bir təsiri olacağını düşünmürəm. Hələ ki, makroiqtisadi göstəricilərimiz xarici borcumuzun həcmi, ölkəyə daxil olan valyutanın həcmi bunu deməyə əsas verir, deyə iqtisadçı bildirib.